6-cı aydır ki burada məhkəmə gedir. Valideynlər zülüm çəkir burada. Valideynlərin zülümünə heç qiymət verən yoxdur ki. Bu valideynlərin əksəriyyəti vətənpərvər oğullar yetişdirib. Mənim özümün nəvəmin atası, mənim atam müharibə veteranıdır, əmək veteranıdır, ham əmək veteranıdır. Bu uşaq nə cinayət edir? Neyinlikdə? Belə haqsızlıq olarmı? 6 aydır məhkəmə gedir. 6 ayda hələ bir məxrəcə gəlməyiblər. Onların suallarını, harada görünür ki, polis şahidi yəsin. Hansı polisin sifəti yaralanır? Neyinlikdir? Orada yadı vətəndaşlardan niyə şahid göstərmirlər, polisi göstərirlər? Elə ədaləsizliyin bir növ budur. Mənim artıq 4 gündür bizim uşaqlar orada acılıq elan edir. Öz etirazlarını bildirmək üçün acılıq elan ediblər. Acılıq elan ediblər niyə görə? Onları yuxarı qaldırmırlar. Soyuqda da ki, xəstəlik çapır onları. Bu yüzden de özünüz görün, çarşablı kadınlardır, nazik çarşabla da dayanıblar. Axı bu qış aylarında, soyuq vaxtda bunlar axı nəfər, bunların mərdliyi, kişiliyi yani çatmır ki, ha, bıraksınlar içeri bir eşidirik de, biz usyan eləmirik necə deyirlər, onları yıxmırıq da eləmirik. Orada polislər de var, qoruyan insanlar da var. Bu ne demektir? Bu deməli, cinayet prosesual məcəlləsini tatlaq altına koyurlar. Bunlar ciddi surətdə pozurlar bu qanunu. Bizim tələbimiz odur ki, məhkəmə normal surətdə keçsin. Onsuz da işgəncə verib. Onsuz da işgəncə də verirlər, min cür zulüm edirlər. Bu qədər ədaləsizlik olar. Bunu, bu qayda qanunu bəyəm yuxarıdakılar eşitmir. Bəs bu prezidentimiz əlini Qurana basıb ki, mən hər bir vətəndaşın arxasında durmuşam. Belə durursunuz. Məhkəmə hər dəfə vəsatətlərimizi təmin etmədi və eyni zamanda təqsirləndirilən şəxslər özləri də məhkəmədə iştirakla bağlı dəfələrlə yazılı şəkildə vəsatət təqdim etdilər və nəticədə vəsatətlər təmin olunmadı və prosesin çox mühüm mərhələsi olan sənədlərin elan edilməsi və tədqiq edilməsi mərhələsi onların iştirakı olmadan həyata keçirildi. İstintaqın tamamlanması ilə bağlı məhkəmə qərar qəbul etdi. Belə görünür ki, məhkəmə və ittiham tərəfi bu işin obyektiv araşdırmasında maraqlı deyil. Çünki maraqlı olacağı təqdirdə ittihamın qondarma, əsassız və qeyri-qanuni olduğu bir daha təsdiq olunacaqdır. Biz çoxsaylı vəsatətlər təqdim etdik, əlavə şahidlərin çağırılması, əlavə sübutların tələb edilməsi və sübutlar siyasına əlavə edilməsi ilə bağlı heç biri təmin olunmadı və məhkəmə ədalətli araşdırma hüququndan imtina etdiyini bir daha əyani şəkildə göstərdi.